Salam əziz dostlar, hər birimizi xoş gördük, hər birimiz xoş gəlmişsiniz. Kanalıma abunə olanlar və abunə olmayanlar, hər kəsindən xahiş edirəm ki, videonu sona qədər izləsin. Yəni bu günləri sizə WhatsApp-dan artıq lazımsız adamların gələn zənglərin qarşısını almağı göstərəcəm. Videonu sona qədər izləyək və like eləyək. Hərə biz bir dənə like eləsə 100 like keçəcəyik dostlar. Yəni bu günləri sizlərə iPhone telefonlarında yox, iPhone-larda yox. Samsung'larda yani lazımsız adamların zenglerinden kurtulmak için size göstereceğim. Ben nece eleyeceğim, siz de eleyiyorsunuz, sona kadar izliyorsunuz. Ve size artık bezdirici adamlar zeng eleyende otomatik olarak adboy gelecek. Yani size zeng gelmeyecek. Sağ olun, özümüzden bu kayıt olun, videonu sona kadar izleyelim. Buyurun. Axırda da bir tane like işareti ve abone olmağı unutmayın. Esas abone dostlar. Söz verdiyim kimi iki telefon karşımızdadır. Bir telefon markası Samsung, bir telefon da markası iPhone. Ve söz verdiyim kimi dostlar, hemen müşahideni bugün ben sizi telefon üzerinde aparacağım. Zahmet olmasa iPhone'la daxil oluruz WhatsApp'a. Aha, iPhone'la WhatsApp'a daxil oluruz. Ekranda ne yazılıb? Ələkbər Nar. Dostlar, şimdi isə Samsung'a daxil oluruz WhatsApp'a. Rəsul. Görürsünüz dostlar. Daxil olduq, yazılıb Rəsul. İndi mən sizə iki zəngin necə, yəni bir-birini əngəlləməyi göstərəcəm. Tutaq ki, lazımsız adamdır. Rəsul bizim üçün lazımsız adamdır. Tutaq ki, məsəl üçün. Yəni ya Rəsulun gözündən yıraq eşitsə bilsə, yəni gəlin məni tutduracaq burada. Özdə üç qulaq şeydir. Ya barmağınız adına sıxın taxacaq yəni burada. Nəysə dostlar, çox sizi yormayım. Hal-hazırda daxil oluruq yenə Ələkbər Nar nömrəsi ilə zəng vururuq. Rəsulla zəng vururuq Ələkbər Nar nömrəsində. Zəhmət olmasa zəng vuraq. Zəng işarəsini basırıq. Aha, zəng gedir. Dostlar, arama rədd edildi. Bir də zəng vuraq. Telefon göz qabağındadır. Baxın, zəng gəlmir. Bax, arama rədd edildi. Bir də zəng eləyək. Bu biri telefonu tutaq. Aha, gəlmədi dostlar. Neye göre gelmedi? Size subut edeyim. Demeli dostlar, burada Rəsul işarəsindən başka hiç kim yoxdur. Zähmet olmasa ekranı sürüşdürək. Söhbətlər, durum, bir de sürüşdürək, aramalar. Aramalar qisminden yuxarıda 3 nöqtəni basırıq. Basırıq, aha, bir de basırıq. Bastıq, aha, bir de basırıq. Bıraxıq, bir de bas, bıraq. Beni kimler arayabilir? Dostlar, yuxarıda. Beni kimler arayabilir? Daxil oluruq ora. Aha, daxil olduq. Burada neler yazılıb? Zähmet olmasa bir-bir baxaq. Herkes, kişilerim, yəni kontakt, şunlar hariç kişilerimle paylaş. Yəni o deməkdir ki, kimi seçirsinizsə onlar sizə ancaq zəng edir. Başqaları zəng edə bilmir. Select kontakt, bir də anaxırda heç kimsə. Onu dəyişərək, heç kimsəni dəyişirik, kərkəsə qoyuruq. Zähmet olmasa qoyaq. Aha, qoyduq və çıxırıq. Barda çıxış işarəsindən çıxırıq. Aha. Aha. So. İndi bu biri telefonla zəng vururuq. Zəng vuraq, koddan açaq zəhmət olmasa. Kodun göstərmirik dostlar. Və zəhmət olmasa zəng edəyək. Zəng edəyək. Aha. Gördünüz dostlar. Gördünüz dostlar, zəng gəlir. Hal-hazırda zəng gəldi yəni bizə. İndi ad boy verək. Ad boy verəndən sonra dostlar, bir də yenidən daxil olaq sürüşdürək ekranı. Bir də sürüşdürək. Daxil olaq yuxarıdan 3 nöqtəyə. Beni kimlər araya bilir? Ora daxil olaq. Buradan qoyaq heç kimsəyə. Aha, çıxaq. Çıxdıq. Aha, bir də zəng vuraq. Zəhmət olmasa. Aha, zəng vurduq. Rədd edildi. Baxın dostlar, heç zəng gəlmədi mənə. Baxın. Heç zəng gəlmədi. Bəyək 9 dəqiqə bundan qabaq zəng gələn zənglərdir. Və bir də zəngləri silirik buradan. Arama qaydalarını sil. Sildik. Aha, təmizlədik. Aha. Sildik. Bir də zəng vuraq, zəhmət olmasa. Aha, zəng vurduq.
aranıyor. Arama rədd edildi. Baxın dostlar, zəng gəlmədi. Sadəcə bax, yəni bu işarə gəldi və salam, yəni heç nə gəlmədi başqa. Bir də zəng vura zəhmət olmasa. Aha. Ələşbərnar, arama rədd edildi. Bir də zəng vuraq. Bir də zəng vuraq. Arama rədd edildi. Gördünüz dostlar, yəni belə. Çox yəni sadə bir şeylə, yəni WhatsApp-dan lazımsız adamların zənglərindən qurtula bilərsiniz. Yəni mən sizi bunu çəkməkdə məqsədim odur ki, yəni hər birimizin xəbəri olsun. Sadəcə yaxşılıq məqsədi ilə. Dostlar, əgər sualınız olsa, altda rəy bölməsinə sualınızı yazarsınız. Öz nömrəmi də burada qeyd edəcəm. Kiminlə sualı olsa, yəni əlaqə saxlaya bilər məni ilə. Qaldı ki, başqa necə probleminiz olsa, altda yazın. Yəni həmin proqram haqqında sizə məlumat verim. Yəni telefon haqqında bütün şeyləri, yəni demək olar ki, bilirəm. YouTube-u çıxmaq şərtində, YouTube-dan da başım çıxır, amma bəzi şeylər var ki, YouTube-da onları qadağan eləyiblər deyə, onları sizə deyə bilmərəm. Kimin başqa sualı varsa, verə bilərsiniz dostlar. Yəni, mütləq sizə cavab qaytaracağım. Sağ olun, salamat qalın, öz bizdən müqayyət olun. Gələn videolarda inşallah görüşənə deyək. Allah sizləri qorusun. Sağ olun dostlar.